بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين رب اشرح لي صدري ويسر لأمري واحلل عقدة من لساني يفقه قولي. Salamlayıram əziz və dəyərli dinləyiciləri, Səyfi-i Səccadiyyə təlimlərinin növbəti hissəsində hər birinizi xoş gördük. Bugündən etibarən Allahın köməkliyinlə mövzu əsasında Səyfi-i Səccadiyyənin təlimlərinə başlayırıq və bugün Allahın izni ilə Səyfi-i Səccadiyyənin 32-ci duası əsasında Allahın əzəməti mövzusuna toxunmaq istəyirəm. Duaya başlamazdan öncə heyfim gəlir bir məsələyə toxunmaq istəyirəm. Həqiqətən Əhl-i Beyt əleyhimussalam biz insanları, biz müsəlmanları Allaha çatdıran ən yaxşı və ən yaxın vasitələrdir. Cami-i Kəbirə ziyarətnaməsində belə oxuyuruq. Bismillahirrahmanirrahim. Mən əradəllah bəd'a bikum. Hər kim Allahı istədi, sizdən başladı, siz Əhl-i Beytdən. Və mən vəhədəhu qabilə ənkum. Hər kim Allahın tohidini qəbul elədi, Allahın vəhdaniyyətini qəbul elədi, sizdən qəbul eləyib. Və mən qəsədəhu təvəccəhə bikum. Hər kimin məqsədi Allah oldu, hər kim Allahı qəsd elədi, sizə diqqət elədi, üzünü sizə tərəf çevirdi. Biz də Allahı tanımaq üçün, Allahın əzəmətini tanımaq üçün Əhl-i Beyt qapısına gəlmişik. İmam Səccad əleyhissalamın Allahın əzəmətini tanıtdırmağını istəyirik, öyrənək və baxaq görək necə gözəl İmam Səccad əleyhissalam Allahı vəsf eləyir. 32-ci duanın bəzi fəqərələrini oxuyub tərcümə elədikdən sonra Allahın əzəməti ilə bağlı bir neçə məsələyə toxunaraq bugünkü mövzunu da yekunlaşdıracaq Allahın köməkliyindən. 32-ci dua. Bismillahirrahmanirrahim. Allahumma ya zəl mülkil mütəəbbid bil xulud. İlahi, ey əbədi və cavidan mülk sahibi və sultanil mümtəni bi qayri cünudin və la əvan. Ey ordusu və köməkçisi olmayan fəth olunmaz səltənət sahibi və l'izzil baqi alə mərrid duhuri və xəvalil əvam və məvazi əl-əzman və l-əyyam. Ey daimi izzət sahibi ki, əsirlər, illər, günlər və anlar ötsə də izzəti davam edir. Əzzə sultanukə izzən la həddə ləh bi əvvəliyyə və la muntəhə ləhu bi əxiriyyə. Sənin səltənətin o qədər ucadır ki, bir başlanğıcı və bir sonu yoxdur. Və istəalə mülkükə uluvvən səqatətil əşyəu dünə buluq əmədih. Mülkün o qədər ucadır ki, hər şey onun gülləsinə yetişməkdə acizdir. Və lə yəbluğu ədnə məstəəsərtə bihi min zəlikə əqsə nə'tən nə'tin naitin. Vəsf edənlərin ən uca tərifi şəninin ən aşağı mərtəbəsinə belə çatmaz. Zəllət fikə sifat. Vəsflər səni vəsf etməkdə çaşqınlığa düşür. Və təfəssəxət dünəkən nuud. Təriflər sənə gəldikdə yanılır və harət fi kibriya ikələ taiful əvham və sənin böyüklüyünü dərk etməkdə incə düşüncələr sərgərdan qalır. Kədəlikə əntəllah əvvəlu fi əvvəliyyətik və alə zəlikə əntə daimu la təzul. Elə bir məbudsan ki, əzəliyyətində də əzəlisən, yəni səndən əvvəl bir varlıq yoxdur və daim bu məqamda qalacaqsan. Görün, İmam Səccad əleyhissalam necə gözəl Allahı vəsf edir.
Belə vəsf məsumlardan, əhl-i beytdən başqa heç kimə, heç kim bu belə bir vəsfin iqtidarında deyil. Allaha sonsuz gərək həmd eləyək ki, bizim belə bir ilahi rəhbərlərimiz var və bu məktəbin ardıcıllarıyıq. Qeyd etdiyimiz bu duanın məğzi əsası İmam Səccad əleyhissalamın Allahın əzəmətini bizə çatdırması və insanın öz acizliyini dərk etməsidir. Əgər insan həqiqətən Allahın əzəmətini və özünün acizliyini dərk eləsə, o həqiqi bəndəlik insana hasil olar. O həqiqi təvazukarlıq adama hasil olar. İnsanın ibadətləri, insanın namazı gözəlləşər. Kimin qarşısında dayandığını dərk eləyər. Həqiqi möminlərin vəsf elədiyi, Allah Taalanın Quranda vəsf elədiyi o ibadətə nail olar insan. Həqiqi möminlər Allah qarşısında namazda durarkən xaş edilər, təvazukardılar, Allahın əzəmətini dərk eləyirlər. İmam Səccad əleyhissalam bizə Allahın əzəmətini vəsf elətdirir. Əgər Allahın əzəməti qəlbimizə daxil olsa, bəndəliyimiz də düzələr. Bu hissədə bir neçə əhəmiyyətli məsələlər var. Duada işarə olunub, onlara toxunmaqla sözümü yekunlaşdırıram. Birinci və əsas məsələ budur ki, Allah Taalanın digər sifətləri kimi Allahın əzəməti də ölçülməzdir, məhdud deyil, ölçüsü yoxdur. 46-cı duada İmam Səccad əleyhissalam işarə eləyir: "Məcduka ərfəu min ən yuhəddə bikunhi." Yəni, ilahi sənin əzəmətin ölçüyə gəlməzdir, məhdudiyyəti yoxdur, hududu yoxdur ki, biz onu hər hansı bir vasitə ilə ölçə bilək. Birinci dərk edəcəyimiz lazım olan məsələ budur ki, Allahın əzəməti sonsuzdur. Əgər insan Allahın əzəmətini dərk eləsə, digər o əbər qüdrətləri, o qüdrət sahibi sanmaz. Allahın əzəmətini dərk edən digər hər bir şeyi Allahın əzəməti, Allahın qüdrəti kənarında aciz sanar. Qeyd eləmişdi Səhifə-i Səccadiyə, uca ilahi mariflərə malikdir. Mən bu hissədə qısa olaraq bu ilahi mariflərin və ilahi təlimlərin bir dənəsinə toxunmaq istəyirəm. Nəccül Bəlağədə ki, Nəccül Bəlağə Quranın qardaşı hesab olunur. Əmir əl-Muminin əleyhissalam həmin kitabda, birinci xutbədə Allahın sifətləri barəsində belə buyurur: "Əlləzi ləysə li sifatihi həddun məhdud və la nə'tun məcud." Allahı vəsf eləyən bu xutbədə əleyhissalam buyurur ki, Allahın sifətləri üçün bir dənə sərhəd yoxdur, bir dənə hədd yoxdur və onun üçün bir vəsf mövcud deyil. Vəsf eləmək onu mövcud deyil. Mən bunun iki dənə səbəbinə toxunaraq qayıdıram Səhifə-i Səccadiyə. Birincisi, əgər biz Allahın sifətini vəsf eləmək istəsək, məlumdur ki, bu məhdud vasitələrdən istifadə edib Allahı vəsf eləyəcək və Allahın sifətləri naməhduddur. Biz məhdud bir vasitələrlə sonu və başlanğıcı olmayan Allah təbarək və təalanı istəyirik vəsf eləyə. Bu mümkün deyil. Dərk eləməliyik ki, Allahın sifətləri sonsuzdur. Allahın sifətlərində bir hədd yoxdur, məhdudiyyət yoxdur. İkinci məsələ bundan ibarətdir ki, biz əgər Allahın sifətini istəyiriksə vəsf eləyək, vəsf edənin o əhatəsi vəsf ediləndən daha çox olmalıdır. Mən məsələn, hər hansı bir əşyanı istəyirəmsə vəsf eləyəm, o əşyəməm, əhatəm əşyadan çoxdur.
Yəni necə lazımdır onu tanıyıram və rahat şəkildə onu sizə vəsf edirəm. Allah təbarək və təala belə deyil. Allah da hər şeyi əhatə edən. Biz mümkün deyil Allahın hər hansı bir sifətini vəsf eləyə. O cəhətdən əleyhissalam buyurdu: "Əlləzi leysə li sifatihi haddun məhdud və la na'tun mövcud." Səhifə-i Səccadiyyə təlimləri də bizə bunu öyrədir. Başqa bir növbəti məsələ bundan ibarətdir ki, Allah Taalanın əzəməti, Allah Taalanın səltənəti, hökmranlığı heç bir orduya, heç bir köməyə bağlı deyil. Bunun əksi olaraq özünü əbər qüdrət sananlar, bu dünyada özünü qüdrətli sananlar, əzəmətli sultan sananlar, səltənət sahibi sananlar, müəyyən onlara itaət eləyən orduya, müəyyən köməkçilərə ehtiyaclıdırlar. Allah Taala isə belə deyil. İmam Səccad əleyhissalam duanın fəqərələrinin birində belə buyurdu ki: "Ey ordusu və köməkçisi olmayan fəth olunmaz səltənət sahibidir." Və sonuncu işarə etmək istədiyim məsələ budur ki, İmam Səccad əleyhissalam növbəti dualarda Səhifə-i Səccadiyyənin başqa hissələrində Allahdan istəyir ki, bu əzəməti dərk etməyi buna ruzi eləsin və bu əzəməti inkar etməkdən bizi saxlasın. Bismillahirrahmanirrahim. Vəhcubna anil ilhad fi əzəmətik. İmam Səccad əleyhissalam buyurur ki, bizi ilahi sənin əzəmətini inkar etməkdən bizi qoru, bizi saxla sənin əzəmətini inkar etməkdən. Yəni həmişə sənin əzəmətinə etiraf eləyənlərdən olaq. Başqa bir Səhifə-i Səccadiyyənin başqa bir hissəsində isə insanın qəlbinin sağlamlığını Allahın əzəmətini yad etməkdə bilir İmam Səccad əleyhissalam. Və cəal səlamətə qulubina fi zikr əzəmətik. İlahi, qəlbimizin sağlamlığını sənin əzəmətini yad etməkdə qərar ver. Danışığımı bir sualla yekunlaşdırıram. Allahın əzəmətini qəlbimizə necə daxil eləyək? Necə Allahın əzəmətini dərk eləyək? İslam təlimlərində, alimlərin göstərişlərində bir neçə məsələyə toxunublar. Mən onlardan sadəcə iki dənəsinə işarə etməklə danışığımı yekunlaşdırıram. Həmin yollardan biri və çox təsirli yollardan biri uzun səcdələrdir. Allah Taala ilə xəlbət edib uzun-uzadı səcdələr Allahın əzəmətini dərk etməyə və qəlbimizə Allahın əzəmətinin daxil olmasına səbəb olar. Səcdə insanı Allaha ən yaxın edən hal kimi qeyd eləyiblər. İnsan səcdə halında öz acizliyini və Allahın əzəmətini dərk etməyə qadirdir. Növbəti məsələ isə günün müəyyən vaxtlarında xəlbət bir vaxt taparaq Allahın əzəməti barədə təfəkkür eləmək. Təfəkkür bəzi ilahi şəxsiyyətlərin ən üstün ibadəti hesab olunub. Xəlbətdə bu barədə Allahın əzəməti barədə təfəkkür eləmək, Allahın yaratdıqları barədə düşünmək insana kömək eləyər ki, Allahın əzəmətini dərk eləsin və qəlbinə bu məsələni daxil eləsin və qəlbən Allahın əzəmətinə etiraf eləsin. Bu zaman digər varlıqlar onun gözündə kiçiləcək, digər əbər qüdrət sandığı hakimlər, hakimiyyətlər gözündə insanın kiçiləcək və yalnız Allahı əbər qüdrət sanacaq və əzəmət sahibi, səltənət sahibi yalnız Allahı biləcək. Allah Taala hər birimizə bu böyük neyməti ruzi eləsin. Və səlamu aleykum və rəhmətullahi.